Mayın 30-da Azərbaycan Milli Elmlər Akademiyası Aşkarlar Kimyası İnstitutunda gənc alim və mütəxəssislərin mükafatlandırılması mərasimi keçirilib. Tədbiri giriş sözü ilə açan institutun direktoru Akademik Vagif Fərzəliyev, institutda çalışan gənc alim və mütəxəssisləri daha yüksək səviyyəli elmi tədqiqatlar aparmağa təşviq etmək, eləcə də institutun adını daşıyan Azərbaycanın görkəmli kimyaçı alimi Akademik Əli Quliyevin xatirəsini əbədiləşdirmək məqsədi ilə Akademik Əli Quliyev adına mükafat təsis edildiğini bildirib. Qeyd edib ki, seçim zamanı namizədlərin nüfuzlu impaktlı jurnallarda elmi məqalələrinin dərc olunması, elmi əsərlərə olan istinadlar və digər əsas meyarlara üstünlük verilir. AMİA Gənc Alim və Mütəxəssislər Şurasının sədri fizika üzrə fəlsəfə doktoru Famin Salmanov təmsil olunduğu qurumda gənclərin elmə cəlb olunması üçün müxtəlif tədbirlərin həyata keçirildiyini vurğulayıb. Regionlarda elmin təbliği layihəsinə start verildiyini, artıq müəyyən nəticələr əldə olunduğunu diqqətə çatdırıb. Gənc alim və mütəxəssislər arasında müsabiqələrin keçirilməsini, istedadlı gənclərə adlı mükafatların verilməsini yüksək dəyərləndirib. Sonra institutun Gənc Alim və Mütəxəssislər Şurasının sədri Kimya üzrə fəlsəfə doktoru Əfsun Sucayev, ümumilli lideri Heydər Əliyevin anadan olmasının 91 illik yubileyi münasibəti ilə institutda çalışan gənc doktorant, disertant və magistrlar arasında keçirilən ən yaxşı elmi məruzə müsabiqəsi haqqında məlumat verib. Qeyd edib ki, təqdim olunan məruzə onların həm özlərinin elmi tədqiqat mövzularına, həm də çalışdıqları laboratoriyanın illik fəaliyyət planına daxil olan ən aktual problemlərə əsr edilib. Namizədlərin hazırladıkları tezis, məqalə və təqdimat müsabiqə üzrə ekspertlər şurası tərəfindən qiymətləndirilib. İnstitutun doktorantları Günel Məhərrəmova 1, Nəzər Nəzərov 2, Aysa Rəhimova isə 3-cü yerə layiq görülüb. Qaliblərə diplom təqdim olunub. Sonda institutun 2 gənc alimi Akademik Əli Quliyev adına mükafatla təltif olunub. İlahə Cəbrəlova, Gülün Avruzova, Ziya Xudiyev, Sənan Salmanov, Elm TV.